Kur'an'ın bir tane tefsir dili var. Ayenin ayeyine izahı. Ayeler biri diğerini tamamlıyor. Sen bir tane ayet götürümüzden tutumuzdan bunun elinde Kur'an'da böyle yazdı. Bir dayan da. Kur'an'ın dili var, spesifik dili var. Hususi bir dili var. Ayet ayeni izah edir. Kertler Masum'a dediler ki, bir sualımız var sana, dedi buyur. Dedi Kur'an'dan 3 tane ayet deyici, biz başa düşebilmiriye bu ayeni. Dinleyeceğim, ne ayet? Dedi Allah Teala bir ayet buyurur, yeteveffakum el melekul maut. Sizin canınızı Hazreti Azrail alır, melekul maut. Dedi bəli, bu bir ayet. Dedi bir yerde Allah buyurur ki, teveffethu rusuluna. Meleğler alır, neyin ki Hazreti Azrail? Dedi bəli. Bir tane de ayet var, Allahu yeteveffel enfus. Allah özü alır canı. Bu nedir? Biraz ziddiyet görün daha. Allah alır, meleği alır, Azrail olsun, meleğler alır. Emirül müminin cevap verdi. Bəzi insanlar var ki, bilirsiniz insanların dereceleri var. Nebiler var, imamlar var, övliyalar var. Yaxşı. Bunların arasında bir derecesi var. Aşağı derecenin canını meleğler alır. Heç Hazreti Azrail almır. Her adamın canını Hazreti Azrail almaz. O xüsus adamlar alır. Gələr xüsus insanlar alır. Bəzi insanlar var bir pillə yuxarıda Hazreti Azrail alır. Bəzi insanlar var da Əmirül Müminin buyurdu ki, onu Allah deyər özüm alıram canını, keçin kənara. O bir dərəcədədir ki, gəlin onun canını mən alam. Onlar ölməzlər, onlar ruhlarını təqdim edirlər. Bu ayələr ziddiyyətdir. Yufəssiru, təfsir edir, biri digərini. Sən elə başa düşmüsən. Heç də ziddiyyət yoxdur. Quranda ziddiyyət deyilən bir şey yoxdur. Kim ki ziddiyyət deyib, Quranı anlamayıb. Quranın möhkəm ayələri var, mütüşabih ayələri var. Möhkəm ayı odur ki, yəni belə deyilir, leysa kəmisli şey, onun tayı bərabəri yoxdur. Bu möhkəm ayədir. Ondan sonra bütün ayələr ki var ha. Məsələn, qiyamətdə insanlar onu görəcək. Birdən sual yarana bilər ki, bu gözlə görəsən, görəcək, leysə kəmisli şey. Onun tayı bərabər yoxdur. Möhkəm ayə həll elədi məsələn. Möhkəm ayə duaya. Mütəşabih nədir? Mütəşabih, şübhə, şəbəh, şəbih, oxşamaq. Yəni, baxırsan o ayəyə, bir neçin əməyana çıxardırsan. Deyirsən, bu da ola bilər, bu da ola bilər, bu da ola bilər. Möhkəm gəlir nöqtəni qoyur, deyir, budur. Ayə maraqlı deyir, onlar möhkəmlər, mütəşabihlər anasıdır. Yəni, nədir mənası? Yəni, mütəşabih ayələr o ananın qucağında bəslənməlidir. O ana onları ağışına almalıdır. İndi Quranda bir dənə ayə var, şək edir ki, Əbəsə və təvəllə, bir fəqir gəldi, at çəkinməyib orada. Deyir, üzün turşutdu, üzün çevirdi. Peyğəmbərdir görəsən, yoxsa başqasıdır, şübhəyə düşmüşəm. Bəlkə səhabələrdən biridir, yoxsa peyğəmbərdir. Peyğəmbər olsa Allah deyir, innəkə lələ xuluğun azim, sən əzəmətdə əxlaqın yəsən, əzəmətdə əxlaqın yəsi bu işi görməz. Möhkəm nöqtəni qoydu. Əmirül müminin bir dənə burada cümləsi var, deyir, biz insanlar, biz məsumlar da möhkəmlərik. Quran iki cürdür də, danışan Quran, susan Quran. Quranı natiq, Quranı samit. O susan Quran, əlimizdə olan Quran. Onun möhkəmləri var, mütəşabihi var. Bu cəmiyyət də mütəşabihdir bir qismi. İmamlar, peyğəmbərlər möhkəmlərdir.